Dəyərli dostlar, vaxtınız xeyir olsun. Xırdalan şəhərində keçmiş Qafqaz, indiki Bakı Mühəndislik Universitetinin yaxınlığında yeni tikili binada iki otağa düzəlmə əla təmirli mənzilimiz var satışda. Demək, mənzil kupçalı mənzildir. Hündür birinci mərtəbədə yerləşir. Zirzəmisi yeraltı dayanacaqdır. Mənzil özü də kifayət qədər hündürdür. Ümumiyyətlə, bu binada birinci mərtəbələrin hamısı hündürdür. Bina özü 8 mərtəbədən ibarətdir. Kommunalların hər biri mövcuddur. Sənədi kupçadır. Mətbəx mebeli, kombi aksesuarlar və yataq mebeli qiymətə daxildir. Digər əşyalar çıxır. Mənzilin start olaraq satış qiyməti 112 min manat təyin edilib. Girişdən sağda dəhliz mebeli yığılıb. Girişdən solda sanuzel. Küncə düşən mənzil deyil. Çox qəşəng, çox zövqlə təmir edilmiş və belə deyək də, yaşayış olmasına da baxmayaraq çox səliqəli də saxlayıbdılar evi. Əgər bu mənzili almaq istəyən adamın belə deyək də ödənişi müəyyən qədər çatmasa, onu kreditlə də etmək olar. İndi onu elan açıqlama bölməsində qeyd edəcək, yazacaq, baxarsınız ətraflı orada. Belə bir xudmani həyəti var binanın. Ətraflı bizim YouTube kanalımıza abunə ola bilərsiniz. Bizi Instagram, TikTok səhifələrimizdə izləyə bilərsiniz. Satışda əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Ən qısa müddətdə satışına yardımcı ola bilərik. Bugünə bu qədər, təşəkkürlər, sağ olun.